Məşhur meyxanası Aksim Fatih Şuat evi verilişində qonaq olub. Bir qaz xəbər verir ki, veriliş zamanı meyxanası başına gələn hadisəni danışıb. O bildirib ki, xanım izləyicisi ona bahalı hədiyyələr göndərib. Sonradan ailəsini dağıtmaqla təhdid ediblər. Mən heç nədən qorxmamışam. Həyatda yalnız şər böhtandan qorxuram. Bu da başıma gəldi. Bir xanım mənə bahalı hədiyyələr göndərirdi. Məsələn, 1500-2000 manatlıq saatlar, ətir, telefonuma yüksək məbləğdə pullar ödəyirdi. Rəfiqəsinin ad gününə dəvət etmişdi. Zəng vururdu. İnsan istər-istəməz qarşısındakı insanla səmimi danışır. Sonradan bu başladı məni təhdid etməyə. Mən ailəmlə şantaj edirdi. Səsimi montaj etmişdi. Başqa sözlərlə, o səsləri eşidəndə adam inanmazdı ki, mən danışdıqlarım tamam başqa söhbətdir. Daha sonra bildim ki, bu tək mənim başıma gəlməyib. Bir çox tanınmış müğənnilər, iş adamları da təhlükədə olub. Belə hədiyyələr göndərirlər. Bahalı restoranlara dəvətlər edir. Sonra da ya ailələri ilə təhdid edirlər, ya da yüksək məbləğdə pul istəyirlər. Məndən də pul istədilər. Haradasa 10.000 manata yaxın pul tələb edirdi. Mənim o dərəcədə pulum yoxdur, verim ona. Sonra Ukraynada yaşayan dostlarımın sayəsində tapdım o insanın bütün əlaqələrini, üzr istədi məndən etdiklərinə görə.